Salam hörmətli abituriyentlər, hər vaxtınız xeyir olsun. Deməli, bugün sizinlə iqlim qurşaqlarının davamına baxacağıq. İlk öncə onu qeyd edim ki, bu vəsaitin hazırlanmasında müəllifə təşəkkür edirik. Və biz digər iqlim qurşaqlarına baxaq. Keçək tropik iqlim qurşağına. Biz ekvatorialla subekvatorialı əvvəlki video dərsimizdə izah etmişdik. Deməli, biz tropik hava kütlələrini yadımıza salaq. Biz deyirdik ki, tropik hava kütlələri necə olurdu? İl boyu isti olurdu. Əsasən quru olurdu. Deməli, alçaq, daha doğrusu yüksək təzyiq və enən hava axınları özünü göstərirdi. Və tropik hava kütlələrinin təsiri altında olan ərazilərdə əsasən buludluluq olmadığı üçün düz radiasiya olurdu və bu ərazilərdə quru, arid iqlim özünü göstərirdi. Bu ərazilərdə daha çox suvarma şəraitində əkinçilik mümkün ola bilərdi və bu ərazilər quru ərazilər olduğu üçün həmçinin torpaqlarında məhsuldarlıq az idi. Yəni səhralardan söhbət gedir. Təbii ki, biz ilk öncə tropik hava kütlələrinin əsas il boyu təsir göstərdiyi iqlim qurşağı tropik iqlim qurşağıdır. Biz tropik iqlimin kontinental tipindən danışsaq, ilk öncə şimal yarımkürəsinə baxırıq. Deməli, şimal yarımkürəsində biz tropikin səhra tipinə və yaxud da biz buna kontinental tipdə deyə bilərik. Buna diqqət yetirsək, biz diqqətlə baxsaq görə bilərik ki, bu ərazilərdə yəni yağıntıların miqdarı il boyu çox azdır. İstər qış aylarında, istər yay aylarında yağıntıların miqdarı həddən artıq azdır. Və havanın temperaturu isə il boyu yüksəkdir. Baxın, biz bura diqqət yetirsək, baxın, il boyu havanın temperaturu yüksəkdir. Yay ayları orta temperatur 30 dərəcədən daha çoxdur. Qış aylarında da 20 dərəcəyə yaxın olur. Yəni il boyu havanın temperaturu yüksək olur. Ona görə bu ərazilərdə belə deyək də sutkalıq temperatur amplitudu böyük olsa da illik temperatur amplitudu isə çox kiçikdir. Yəni burada il ərzində temperatur çox da dəyişmədiyi üçün illik temperatur amplitudu kiçik, lakin gündəlik sutkalıq temperatur amplitudu isə təbii ki böyükdür. Və yenə deyirəm, bu kontinental iqlim tipində bayaq da qeyd etdiyimiz kimi burada alçaq, yüksək təzyiq enən hava özünü göstərir. Bu ərazilər quru ərazilərdir. Rütubətlənmə əmsalı çox kiçikdir. Yəni əsasən 0,5-in altındadır rütubətlənmə əmsalı. Hətta əksər ərazilərdə 0,2, 0,3 miqdarındadır. Yəni burada yağıntıların miqdarı az, lakin buxarlanma qabiliyyəti böyük olan ərazilərdir, buludsuz ərazilərdir. Sutkalıq temperatur amplitudu böyükdür, illik temperatur amplitudu kiçikdir və il boyu havanın temperaturu öz yəni isti olması ilə özünü göstərir. Deməli, şimal yarımkürəsində kontinental tropik iqlimin yayıldığı ərazilərə biz baxsaq, biz bura Şimali Amerika ərazisində Kaliforniya ərazisinin, həmçinin bu ətrafda Moxo və Sonor səhralarını biz nümunə göstərə bilərik. Həmçinin biz əsasən Afrika materikinə diqqət yetirsək, Afrikanın şimal hissələrində, baxın, fikir versək, Böyük Səhra, Liviya səhrası, Nubiya səhraları, həmçinin biz Ərəbistan yarımadasına diqqət yetirsək, Ərəbistan yarımadası demək olar ki, bütünlüklə tropik iqlimə düşür. Həmçinin bu ərazidə yerləşən Rubəlxali, Böyük Nəfut və Kiçik Nəfut səhraları və Hindistanın ətrafında isə Tar səhrası. Bununla yanaşı, təbii ki, biz Mesopotamiya yaylasının cənub hissəsində tropik iqlimə aid olduğunu deyə bilərik ki, bu ərazilərin hamısı deməli şimal tropik səhra tipində və yaxud da kontinental tipdə yerləşəcəkdir. Biz tropikin rütubətli tipinə isə baxsaq, səhra tipindən əsas fərqi nədir? Deməli, tropik rütubətli tipində, yəni burada da temperatur il boyu yüksəkdir. Çünki buraya il boyu tropik hava kütlələri təsir göstərdiyi üçün il boyu havanın temperaturu yüksəkdir. Lakin rütubətli tip əsasən okeanların üzərində formalaşır. Həmçinin bu belə deyək, tipin yaranmasında isti okean cərəyanlarının təsiri böyükdür. Bir də yazıram, isti okean cərəyanları. Yəni bu iqlim tipini isti okean cərəyanları yaratdığı üçün isti okean cərəyanları da suyu qızdırır və çoxlu yağıntıların düşməsinə səbəb olur. Yadda saxlayaq ki, yəni rütubətli tropik iqlim tipində
yəni səhra tipindən fərqli olaraq yağıntıların miqdarı kifayət qədər çoxdur. Fikir versək, aylar üzrə yağıntıların miqdarı kifayət qədər çox olmuşdur. Bəzi aylarda 100 mm-yə yaxın, bəzi aylarda hətta 200 mm-yə yaxın yağıntı düşmüşdür. Ona görə yadda saxlayaq ki, tropikin rütubətli iqlim tipində yağıntıların miqdarı səhradan fərqli olaraq çoxdur. Məsələn, şimal yarımkürəsində Meksika yaylasında, həmçinin Yucatan yarımadasında, həmçinin Antil adalarında, Havay adalarında, Kuba adasında, Baham adalarında, həmçinin Havay adalarında biz rütubətli tropik iqlim tipini görə bilərik ki, bir daha qeyd edirəm ki, bu ərazilərdə yağıntıların miqdarı həddən artıq çoxdur və Havay adaları da orta illik yağıntıların miqdarına görə seçilən ərazidir. Biz Cənub yarımkürəsində yerləşən səhra tipinə fikir versək, baxın, Cənub yarımkürəsində artıq görürsünüz qrafik necədir? Bu formadadır. Yəni biz bu qrafiki bu formada görən kimi bilirik ki, artıq temperaturun qrafiki görürüksə, əgər aşağı hissəyə meyillilik varsa, yəni qış aylarında temperatur daha isti, yay aylarında isə nisbətən daha aşağıdırsa, biz bilirik ki, bu Cənub yarımkürəsinin qrafikidir və diqqət yetirsək, yəni bu da səhra tipi olduğu üçün burada yağıntının miqdarı çox azdır. Cənub yarımkürəsində səhra tipinə, kontinental tipinə isə təbii ki, biz hansı əraziləri aid edə bilərik? Biz Cənubi Amerikada And dağlarının qərb hissəsində Atakama səhrasının, bu səhranın da yaranmasına səbəb soyuq Peru cərəyanıdır. Yadda saxlayaq. Həmçinin Afrikanın cənubunda Namib səhrası var ki, bunun da yaranmasına səbəb soyuq Bengel cərəyanıdır. Ümumiyyətlə, yadda saxlayaq ki, tropikin səhra tipinin, yəni kontinental tipinin yaranmasına səbəb soyuq cərəyanlar, lakin rütubətli tipinin yaranmasına səbəb isə isti cərəyanlar olmuşdur. Daha sonra biz Kalahari səhrasını göstərə bilərik ki, Kalahari səhrası da təbii ki, cənub tropik səhra tipində yerləşən ərazidir. Həmçinin Afrikanın ərazisində yerləşən Böyük Qumlu, Böyük Viktoria, Hipson kimi səhraları da, yəni Afrikanın əsasən mərkəzi hissələri, qərb hissələri təbii ki, bu ərazilər tropik iqlim qurşağında yerləşir, yəni quru səhralıq ərazilərdir. Yenə də Cənub yarımkürəsinin rütubətli tropik iqlim tipinə biz fikir versək, görərik ki, burada da temperatur əsasən 20-30 dərəcə arasında dəyişir, lakin yağıntıların miqdarı isə il ərzində daha çoxdur. Yəni yağıntıların miqdarı çoxdur. Cənub yarımkürəsində yerləşən tropik iqlim, yəni rütubətli tropik iqlim tipinə biz hansı ərazilərdə rast gələ bilərik? Təbii ki, rast gələ bilərik ki, Braziliya yaylasının şərq hissələrində. Buna səbəb buradan isti Braziliya cərəyanının keçməsidir. Həmçinin Madagaskar adasının təbii ki, cənub hissəsi, şimal hissəsi subekvatorial, cənub hissəsi isə tropikin rütubətli tipinə düşürdü. Həmçinin Avstraliya materikinin şərq hissələri, buradan da isti şərqi Avstraliya cərəyanının keçməsi bu ərazilərə demək rütubətli tropik iqlimin yaranmasına səbəb olmuşdur. İndi isə subtropik iqlim qurşağına keçək. Biz bilirik ki, subtropik iqlim əlbəttə ki, keçid iqlimdir. Keçid iqlim olduğu üçün özünə məxsus hava kütlələri yoxdur. Bu ərazilərdə yayda deməli tropik, qışda isə mülayim hava kütlələri təsir göstərir. Ona görə də yadımızda saxlayaq ki, subtropik iqlim qurşağı əsasən yay ayları isti və quru, qış ayları isə mülayim və yağıntılı keçəcəkdir. Və bir daha qeyd edirəm, yay aylarında tropik hava kütlələri təsir etdiyi üçün bu zaman hava isti olur, bulutsuz olur, enən hava və yüksək təzyiq bu ərazidə özünü göstərir. Lakin qış aylarında mülayim hava kütlələri öz təsirini göstərdiyi üçün bu ərazilər qış aylarında mülayim, müəyyən qədər yağıntılı və buludluq çox olduğu üçün səpələnən radiasiyanın miqdarı artır. İndi biz subtropik iqlimin müəyyən təbii ki, tipləri var. Bunlardan bizim ən əsas yəni bilməli olduğumuz tiplər ilk öncə Aralıq dənizdir. İlk öncə Aralıq dənizi iqlim tipinə bax. Biz subtropikin Aralıq dənizi iqlim tipinə diqqət yetirsək, ilk öncə şimal yarımkürəsi üçün baxın, fikir verin. Fikir verirsinizmi? Yağıntılara diqqət yetirək. Yağıntılar
ilin hansı dövrü düşüb? Əsasən soyuq aylarda, yəni əsasən qış aylarında. Yay aylarına, yəni iyun, iyul, avqust aylarına isə baxsaq, biz təbii ki, burada quraqlığın olduğunu hiss edə bilərik. Yəni yadda saxlayaq ki, subekvatorialın Aralıq dənizi iqlim tipində deməli yadda saxlayaq ki, yayı quru və isti olacaq. Yadda saxlayaq, qışı mülayim və yağıntılı olacaq. Həmçinin elə Azərbaycan da bu ərazidə, bu iqlim tipində yerləşdiyi üçün bizdə də eyni bir iqlim şəraitini görə bilərik. Deməli, temperatur isə diqqət yetirsək, yay ayında orta temperatur 27-28 dərəcəyə çatır. Qış aylarında isə yenə də müsbət olur, mülayim olur. Hardasa 8-9 dərəcə arasında olur orta temperatur. Aralıq dənizi iqlim tipinin, yəni şimalda Aralıq dənizi iqlim tipinin yayıldığı əsas ərazilərə biz Amerikanın qərb hissələrini, həmçinin Avrasiya materikində Piriney yarımadasından ta ki Xəzər dənizinə qədər olan əraziləri, yəni biz bu ərazilərə aid eləyə bilərik Piriney yarımadasını, həmçinin aid eləyə bilərik Apenin yarımadasını, Balkan yarımadasını, Türkiyə ərazisində Kiçik Asiya yarımadasını, Aralıq dənizinin daxilində yerləşən Sardiniya, Siciliya, Balear, Korsika, yəni bu kimi adaları, Kipr adasını, bu kimi adaları aid edə bilərik. Həmçinin Afrikanın şimal hissələri yerləşəcək subtropikin Aralıq dənizi iqlim tipində. Biz Cənub yarımkürəsi üçün diqqət yetirsək, biz bilirik ki, Cənub yarımkürəsində yay ayları dekabr, yanvar, fevral, qış ayları isə iyun, iyul, avqust aylarıdır. Çünki şimal yarımkürəsindən tam əksinədir. Ona görə biz diqqət yetirsək, burada yağıntılar əsasən nə vaxt düşəcək? İyun, iyul, avqust aylarında. Niyə görə? Çünki iyun, iyul, avqust ayları bunlar üçün qış aylarıdır. Yenə də yanvar, fevral, görürsünüz 1-ci, 2-ci, 3-cü aylar, həmçinin 11-12-ci aylar daha qurudur. Yəni yağıntıların miqdarı azdır. Çünki yenə də deyirəm, dekabrda, yanvarda, fevraldır. Cənub yarımkürəsinin yay aylarıdır. Ona görə də yay ayları daha quru keçəcəkdir. Havanın temperaturuna baxsaq, yay aylarında havanın temperaturu 20 dərəcə və onun üzərində olur. Yəni 30 dərəcə ətrafında olur. Qış aylarında isə 9-10 dərəcəyə qədər olacaqdır orta temperatur. Yəni yenə də bu ərazilərində yayı isti və quru, qış ayları isə deməli mülayim və yağıntılı keçəcəkdir. Və bir məsələni qeyd edirəm. Şimal subtropik iqlim qurşağında iyun, iyul, avqust ayları, yəni şimal subtropikin Aralıq dənizi iqlim tipindən söhbət gedir. İyun, iyul, avqust ayları quraq, dekabr, yanvar, fevral ayları isə yağıntılı keçəcəkdir. Cənub subtropikin Aralıq dənizi iqlim tipində isə iyun, iyul, avqust ayları burada qış ayları olduğu üçün yağıntılı, dekabr, yanvar, fevral ayları isə quru keçəcəkdir. Subtropikin Aralıq dənizi iqlim tipi təbii ki, Cənub yarımkürəsində də əsasən materiklərin qərb hissəsində yayılmışdır. Biz bura Cənubi Amerikanın cənub-qərb hissəsini, baxın bu hissə cənub-qərb hissəsini, həmçinin Afrikanın ucqar cənub-qərb hissəsini və həmçinin Avstraliyanın ucqar cənub-qərb hissəsində Pert şəhəri ətrafında yayıldığını görə bilərik. Yenə deyirəm, burada sadəcə fərq ondan ibarətdir ki, bizim qışımız onların yayı, bizim yayımız onların qışıdır. Yəni bu aylara diqqət yetirmək lazımdır. Və burada da qeyd olunduğu kimi imtahanlara ən çox düşən tip Aralıq dənizi iqlim tipidir. Yəni bu iqlim tipinə çox diqqət yetirmək vacibdir. Biz bildiyimiz kimi materiklərin daxili hissələrindən artıq yəni materiklərin okean sahillərindən uzaqlaşdıqca təbii ki, yağıntının miqdarı azalacaq. Niyə azalacaq? Çünki okeanlardan buxarlanmış və bulud yaratmış, yəni buludlar artıq materiklərin daxili hissələrinə doğru çox da hərəkət edə bilməyəcəklər. Ona görə materiklərin daxilinə doğru yağıntıların miqdarı azalacaq. Yağıntıların miqdarı azaldığı üçün yadınızda saxlayın ki, materiklərin əsasən mərkəzi hissələrində subtropikin kontinental iqlim tipi əmələ gələcəkdir. Kontinental tip təbii ki, yay ilə qışın temperaturun arasında fərqin böyük olması ilə seçilir. Yəni illik temperatur amplitudu böyük olur. Biz diqqət yetirsək, baxın, yay aylarında temperatur qalxıb 20 dərəcənin üzərinə, yəni 30 dərəcə
və 30 dərəcədən də hətta bəzən daha yüksək olur orta temperatur. Qış aylarında isə baxırıq -5, bəzən bunun da altında ola bilər. Yağıntıların da miqdarı təbii ki, Aralıq dənizinə və digər subtropik musson iqlim tipinə və digər tiplərə baxanda yağıntıların miqdarı daha azdır. Yay aylarında ümumiyyətlə yağıntı çox azdır. Qış aylarında isə maksimum aylıq 50-60 mm qədər çata bilir. Amma digər aylarda isə yağıntıların miqdarı təbii ki, çox aşağı olacaqdır. Və yenə deyirəm, havanın kontinentallığı özünü göstərir. Bu ərazilərin yayı isti, qışı soyuq olur və illik temperatur amplitudu əsasən daha böyükdür. Bu subtropik kontinental iqlim tipinə biz, baxın, Şimali Amerikanın mərkəzi hissələrində, həmçinin Avrasiya materikinin mərkəzi hissələrində, görürsünüz, əsas daxili hissələrində Xəzər dənizinin şərqindən ta ki Böyük Çin düzənliyinə qədər olan əraziləri gördüyümüz kimi subtropik kontinental iqlim tipi əvəz edəcəkdir, əhatə eləyəcəkdir. Və bu ərazilər, yenə deyirəm, rütubətliyinin az olması ilə özünü göstərəcəkdir. Həmçinin Cənubi Amerikanın və Avstraliyada da Nallarbor düzü ətrafında olan ərazilərdə biz subtropikin kontinental iqlim tipinə rast gələcəyik. Subtropikin musson iqlim tipinə keçid etsək, musson iqlim tipi Aralıq dənizi iqlim tipindən tam, belə deyək də, fərqlənir. Çünki artıq musson iqlim tipində yadda saxlayaq ki, yağıntılar yayda düşəcək və nəzərdə çatdırım ki, musson iqlim tipi yalnız şimal yarımkürəsindədir. Cənub yarımkürəsində nə mülayimin, nə də subtropikin, deməli, musson iqlim tipi formalaşmır. Biz subtropikin musson iqlim tipinə baxsaq, yağıntılar yayda düşəcək. Buna səbəb nədir? Buna səbəb biz bilirik ki, bu musson iqlim tipinin yaranmasına səbəb musson küləkləridir. Musson küləkləri biz bilirik ki, yayda dənizdən quruya əsdiyi üçün, yayda, yəni okeandan matriklərə doğru əsdiyi üçün yayda daha rütubətli olur. Yay aylarında dənizdən çoxlu rütubət, yağıntı gətirir. Ona görə də subtropikin musson iqlim tipinə yağıntılar əsasən yay aylarında düşəcək. Fikir verək, yağıntıların miqdarı yay aylarında çoxdur, qış aylarında isə yağıntıların miqdarı azdır. Havanın temperaturu isə yay aylarında orta temperaturu 25-26 dərəcə, qış aylarında isə hardasa 0 dərəcə ətrafında olur. Yəni qış ayında orta temperaturu 0 dərəcədən yüksək olur. Subtropikin musson iqlim tipinin yayıldığı biz ərazilərə təbii ki, biz Şimali Amerikada Florida yarımadasının şimal hissələrini əhatə aid edə bilərik. Cənub hissələri tropik iqlimdə idi. Həmçinin Atlantik yanı ovalıq Şimali Amerikada bu əraziləri əhatə edə bilərik. Avrasiya materikində Böyük Çin düzənliyini aid edə bilərik. Yapon adalarından Ryukyu, Kyushu, Shikoku, Honshu adasının cənubu, baxın, bu kimi əraziləri biz təbii ki, subtropikin musson iqlim tipinə aid edə bilərik. Həmçinin Koreya yarımadasının cənub hissələri də subtropikin musson iqlim tipində olacaqdır. Cənub yarımkürəsində isə musson dediyi iqlim tipi yarana bilmir. Bunun əvəzinə subtropikin bərabər rütubətli iqlim tipi yaranır. Bərabər rütubətli iqlim tipinə də biz baxsaq, yağıntıların miqdarı demək olar ki, il boyu bərabər formada düşür və yay ayları gördüyünüz kimi havanın temperaturu daha isti olur. Görürsünüz, 20 dərəcə qədər qalxır. 20 dərəcəni də hətta keçir orta temperatur. Qış aylarında isə 9-10 dərəcə arasında olur. Yəni havanın temperaturu qış aylarında da mənfiyə düşmür. Bu yalnız Cənubi yarımkürəsində yayılmışdır. Ona görə də biz buna Cənubi Amerika ərazisində, Afrika ərazisində, həmçinin Avstraliyanın şərq hissələrində biz rast gələ bilərik. Yəni matriklərin əsasən Cənub yarımkürəsində matriklərin əsasən şərq hissəsində həm Cənubi Amerikanın, həm Afrikanın, həm də Avstraliyanın şərq hissəsində Sidney şəhəri ətrafında deməli yayılmışdır. İndi isə mülayim iqlim qurşağına keçək. Biz bilirik ki, mülayim iqlim bu ərazi əsas iqlim qurşağı olduğu üçün il boyu mülayim hava kütlələri bu əraziyə öz təsirini göstərir. Mülayim hava kütlələri bu ərazilərə təsir göstərdiyi üçün bu ərazi il boyu rütubətli və havanın şəraitinin mülayim olması ilə özünü göstərir. Həmçinin bu ərazilərdə yadda saxlayaq ki, alçaq təzyiq və qalxan hava özünü göstərir. Ona görə də bu ərazilərdə
yağıntıların miqdarı nisbətən daha çoxdur. Və mülayim iqlim ərazi buludlu olduğu üçün, yəni burada yağıntı çox düşdüyü üçün, ərazi buludlu olduğu üçün bu ərazilərdə səpələnən radiasiyanın miqdarı böyükdür. Və bu ərazilər yenə deyirəm, öz yağıntılı olması ilə və havanın şəraitinin mülayim olması ilə seçilir. İlk öncə biz mülayimin dəniz iqlim tipinə baxaq. Demək, mülayimin dəniz iqlim tipinə biz diqqət yetirsək, mülayimin dəniz iqlim tipi, baxın fikir verin, yağıntıları demək olar ki, bərabər paylanır. Yəni yağıntılar demək olar ki, il boyu bərabər düşür və havanın temperaturu burada mənfiyə düşmür. Yay aylarında temperatur hardasa orta temperatur 15 dərəcəyə qədər qalxa bilir. Söhbət orta temperaturdan gedir. Qış aylarında isə 0 dərəcənin altına düşmür. Yəni 0-dan daha çoxdur, mənfiyə düşmür. Şimal yarımkürəsində mülayimin dəniz iqlim tipinin yayıldığı ərazilərə biz nümunə göstərə bilərik. Deməli, yadda saxlayaq ki, Alyaska yarımadasının cənub hissələri, həmçinin Avropa ərazisində Böyük Britaniya adaların, İrlandiya adasının, həmçinin Skandinaviya yarımadasının cənubunda Jutlandiya yarımadasının, Skandinaviya yarımadasının cənub hissələri, daha sonra Britaniya yarımadasını, Zelandiya adasını, Kamçatka yarımadasını, demək Avrasiya materikində Kamçatka yarımadasını, həmçinin Kuril adalarını biz mülayimin dəniz iqlim tipində yerləşdiyini görə bilərik. Yəni mülayimin, bir daha deyirəm, dəniz iqlim tipində yağıntılar il boyu bərabər düşəcək və hava şəraiti demək olar ki, mənfiyə düşməyəcək. Cənub yarımkürəsində isə mülayimin dəniz iqlim tipinə biz diqqət yetirsək, həm Cənubi Amerikanın cənub-qərb hissəsini, həmçinin Avstraliya materikinin cənub-qərbini, Tasmaniya adasının cənub hissəsini və Yeni Zelandiya adasının cənub hissələrini əhatə edəcəkdir. Bir daha qeyd edirəm. Demək, mülayim iqlim Cənubi Amerikanın ucqar cənub qurtaracağını, mülayim dəniz iqlim tipindən söhbət gedir. Avstraliyanın ucqar cənub qurtaracaq hissəsini, yəni Tasmaniya adası və onun yəni cənub hissələrini və Yeni Zelandiya adasının cənub hissələrini əhatə edir. Afrikada isə təbii ki, mülayim iqlim tipinə rast gəlinmir. Yəni mülayim ümumiyyətlə iqlim qurşağına rast gəlinmir. Mülayimin şimal yarımkürəsində mülayimin kontinental iqlim tipinə biz diqqət yetirsək, mülayimin kontinental iqlim tipində isə yenə də ərazi kontinental ərazi olduğu üçün yağıntıların miqdarı artıq burada nisbətən daha az olacaqdır. Yəni Aralıq dənizi ilə mussonla müqayisədə yağıntıların miqdarı nisbətən daha azdır. Fikir versək, çünki bu kontinental iqlimdir. Kontinental iqlim olduğu üçün yadda saxlayaq ki, yay aylarında havanın temperaturu daha isti olur və qış aylarında isə havanın temperaturu, orta temperaturu mənfi 10 dərəcə ətrafında olur. Yəni illik temperatur amplitudu böyük olur və şimal yarımkürəsində mülayimin kontinental iqlim tipi əsasən biz bura nümunə göstərə bilərik. Hara? Deməli, Amerika materikinin mərkəzi hissələrini, həmçinin Avropada Skandinaviya yarımadasının şərq hissələrini, həmçinin Şərqi Avropa düzənliyi ta ki Ural dağlarına qədər olan ərazilər təbii ki, mülayimin kontinentalında yerləşir. Krım yarımadasının bir hissəsi, Ön Qafqaz ərazisi və Xəzər sahili ərazilərin bir hissəsi təbii ki, mülayimin kontinental iqlimində yerləşəcəkdir. Bir daha qeyd edirəm, yağıntıların miqdarı nisbətən, yəni digər iqlim tiplərinə nisbətən mülayimin kontinentalında və kəskin kontinentalında yağıntıların miqdarı az olur və bu ərazilərdə yay aylarının daha isti, qış aylarının isə daha soyuq keçdiyini biz görə bilərik. Yenə də deyirəm, Avropada əsasən Ural dağlarına qədər olan əraziləri əhatə edir. Cənub yarımkürəsində isə mülayimin kontinentalı təbii ki, Cənubi Amerika materikində müəyyən qədər yayılmışdır və Cənubi Amerikada kəsin kontinental tip yoxdur. Yalnız mülayimin kontinental tipi Cənubi Amerikanın şərq hissələrində əsasən yayılmışdır.
Biz materiklərin daxil hissələrinə biraz da doğru irəliləsək, təbii ki, kəskin kontinental iqlim özünü göstərir. Kəskin kontinental iqlimdə artıq hava şəraiti daha da belə deyək, kəskindir. Yəni yağıntıların miqdarı daha da azalır. Cəmi 341 mm yağıntı düşür gördüyümüz kimi və yağıntıların miqdarı azalır. Havanın temperaturu isə belə deyək də yay ilə qış arasında temperatur fərqi kəskin dəyişir. Fikir versək görə bilərik ki, yay aylarında orta temperatur 20 dərəcə ətrafındadır. Amma qış aylarında isə təqribən -20-yə qədər havanın temperaturu enə bilir. Ona görə yadda saxlayaq ki, illik temperatur amplitudunun ən böyük olduğu ərazilərdir, iqlim qurşağıdır. Demək, illik temperatur amplitudu ən böyükdür. Ən böyük haradadır illik temperatur amplitudu? Təbii ki, mülayimin kəskin kontinental iqlim tipində, xüsusən Sibir ərazisində, yəni biz bu kontinentallığı daha çox görürük və temperatur amplitudu bu ərazidə özünü daha böyük formada göstərir. İndi biz sizinlə təbii ki, hansı ərazilərdə yayılıb mülayimin kəskin kontinental olaraq diqqət yetirək. Biz təbii ki, bu ərazilərə böyük düzənliklərin şimal hissəsinin, mərkəzi düzənliklərin şimal hissəsinin, daha sonra qərbi Sibir ovalığın, orta Sibir yaylasın, Baykal ətrafı dağlar, Patom yaylası, Aldan Anabar yüksəkliklərini biz mülayimin kəskin kontinental tipinə rast göstərə bilərik ki, yenə deyirəm, bu ərazilərdə yay ayları nisbətən daha isti, qış ayları isə kəskin şəkildə soyuq olur və illik temperatur amplitudunun ən böyük qiyməti bu iqlim tipindədir. Mülayimin musson iqlim tipinə biz keçid etsək, mülayimin musson iqlim tipində mülayimin musson iqlim tipinə biz diqqət yetirsək, mülayimin musson iqlim tipi fikir versək, havanın temperaturu yay aylarında 27-28 dərəcə, orta temperatur qış aylarında isə artıq mənfiyə düşür. Baxın, subtropik mussonu ilə mülayimin mussonunu bir-birindən belə fərqləndirə bilərik ki, mülayimin mussonunda qış aylarında havanın temperaturu artıq mənfiyə düşür. Amma hər ikisində yağıntılar yay aylarındadır və yəni yağıntıların orta miqdarı 980 mm belə də miqdarındadır. Və mülayimin musson iqlim tipi hansı ərazilərdə yayılıb? Deməli, yayılıbdır Şərqi Asiya ərazisində, Hokkaido adası, Yapon adalarının Hokkaido adası, Honshu adasının şimalı, Sakhalin adası, həmçinin belə deyək, subarktik iqlim qurşağına isə baxsaq biz, subarktik iqlim qurşağında hava şəraiti bilirik ki, dəyişkən olacaq. Niyə? Çünki bu keçid iqlim, belə deyək, iqlim qurşağıdır. Və subarktik iqlim qurşağında və yaxud da cənubda biz buna subantarktik deyirik. Təbii ki, yay aylarında mülayim hava kütlələri təsir göstərdiyi üçün yadda saxlayaq ki, yay ayları əsasən olacaq mülayim və yağıntılı, qış ayları isə olacaq soyuq və quru. Demək, bir daha qeyd edirəm. Yay ayları mülayim və yağıntılı, qış ayları isə soyuq və quru olması ilə özünü göstərəcəkdir. Çünki yay aylarında bu iqlim qurşağına mülayim hava kütlələri, qış aylarında isə arktik hava kütlələri təsir göstərəcəkdir. Biz diqqət yetirsək, subarktik iqlim qurşağında fikir verin, havanın temperaturu qış aylarında çox soyuq olur. Niyə? Yəni yanvar, fevral kimi aylarda, dekabr ayında havanın temperaturu çox soyuqdur. Çünki burada arktik hava kütlələri öz təsirini göstərir. Yay aylarında isə mülayim hava kütlələri təsir göstərdiyi üçün yay ayları nisbətən daha mülayim keçir və yağıntıların da əsas hissəsi təbii ki, nə zaman düşəcək? Yay aylarında. Niyə? Çünki mülayim iqlim tipi yay aylarında bu ərazilərdə səciyyəvi olacaqdır. Subarktik iqlim qurşağının əsas yayıldığı ərazilərə biz Şimali Amerikada diqqət yetirsək, təbii ki, Labrador yarımadasının şimal hissələrini, həmçinin biz burada Hudson körfəzi sahillərini, Baffin adasını,
Qrenlandiyanın cənub hissələrini, Skandinaviya, Avrasiya materikində Skandinaviya və Kola yarımadalarının şimal hissələrini, Nevaya Zemlya adasının təbii ki cənub hissələrini, Çukot yarımadasının cənubunu biz təbii ki subarktik iqlim qurşağına nümunə göstərə bilərik. Subantarktik iqlimə də biz baxsaq, yəni bu iqlimdə də təbii ki yenə də bu ərazilərdə yanvar, fevral, dekabr ayları yay ayları olduğu üçün yay ayları daha isti, qış ayları isə daha soyuqdur. Yəni qış aylarında yenə də -20-yə qədər olur havanın orta temperaturu. Yağıntıların da miqdarı təbii ki nisbətən daha azdır. Cəmi 212 mm bura yağıntı düşür. O da əsasən yay aylarında yağıntının miqdarı daha çox olur. Və bu ərazilərdə əsasən Antarktida materikinin şimal hissələrini əhatə edir. Arktik iqlim qurşağına keçsək, biz bilirik ki, Arktik iqlim artıq əsas iqlim qurşağıdır. Ona görə burada il boyu arktik hava kütlələri təsir göstərir. Bu ərazilərdə təbii ki, yüksək təzyiq və enən hava özünü göstərəcək. Bu ərazilərdə yəni havanın temperaturu çox soyuqdur deyə buxarlanma qabiliyyəti və buxarlanma çox aşağıdır. Buludluluq ona görə azdır. Düz radiasiyanın kəmiyyəti böyükdür. Bu ərazilər çox soyuq olduğu üçün demək olar ki, donmuş ərazilərdir. Yəni burada əkinçiliyin, təsərrüfatın inkişafına şərait yoxdur. İnsanlar tərəfindən demək olar ki, mənimsənilməmiş və yaxud da çox az mənimsənilmiş ərazilərdir. Və bu iqlim qurşağı il boyu soyuq və şaxtalı olması ilə, yəni yağıntı növlərinin də il boyu qarın yağması ilə, hətta okean səviyyəsində belə qar xəttinin yaranması ilə özünü göstərir. Gördüyünüz kimi havanın temperaturu yay-qış soyuqdur və yağıntıların da miqdarı çox aşağıdır. Bu da əsasən yayılıb hansı ərazilərdə? Yayılıb Şimali Amerika materikinin şimalında, bu Kanada Arktika arxipelağında yerləşən adalarda, həmçinin Qrenlandiya adasının şimalında, həmçinin Şimal Buzlu Okeanında, Avrasiya materikinin şimalında yerləşən Spitsbergen, Frans Yosef, Yeni Torpaq, sonra Anjo adaları, Novosibir adaları, Vrangel adaları, həmçinin Taymır yarımadasının şimal hissələri, Yamalın şimal hissələri, Çukot yarımadasının şimal hissələrini əhatə edəcəkdir. Və bir daha qeyd edirəm ki, bu iqlim həddən artıq çox soyuq, şaxtalı olması ilə özünü göstərir və yağıntılar azdır və əsasən qar formasında düşür.